Möhterem Prezident, Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Ağdam rayonu işğaldan azad olundu. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Bu kadrlar düşmən gözü çıxartsa da, bunlar sevənləri zərrə qədər də ürəkləndirmir. Çünki küləyə dalğalanaraq çırpınan varlığımızın cilası bayraqların bəzi ünvanlardakı aqibəti göz önündədir. Baxımsız qalıb, cırılıb, rəngi solub. Belə olduğu təqdirdə məsələyə milli qürur, vətənpərvər ruhla baxarkən görüntü nə ürək açır, nə də xoş təəssürat yaradır. Geriyə ancaq təəssüf və heyfsilənmək qalır. Axı bu, həmən bayraqdır ki, zəfərdən doğulub. Onu kəfən yerinə geyənlərin gürsəsi, sevgi məbədi, namus səngəridir. Başı günəşə, ayağı torpağa dəyən istiqlalın əbədi sancağına qarşı bu cür davranış hörmətsizlikdən başqa məna kəsb etmir. Odur ki, dövlət bayrağımıza münasibət qaydaları Konstitusiyada da özünü əks etdirir. Qeyd olunur ki, Azərbaycan vətəndaşları, habelə ölkə ərazisində olan əcnəbilər və vətəndaşlığı olmayan şəxslər Azərbaycanın dövlət bayrağına hörmətlə yanaşmalıdır. Deməli, edilən və ümumdə nümayiş olunan bu hərəkət həm də ciddi qanun pozuntusudur. Bundan əlavə, bayrağa qarşı bu tərz yanaşma eyni zamanda tarixə həqarətdir. Hər zaman, hər devlət hansısa bir uzaq səfərlərə gedəndə onun ordusunun önündə ilk öncə onun təmsil etdiyi devlətin bayrağı gedir. Bayraq bizim şəhidlərimizin o qırmızı rəngi var, o şəhidlərimizin qanından boyanıbdır. Ona görə də bayraqların qorunması, bayrağın özəlliklə baxılması, onun o bəzən görürsən ki, şəhərimizin bəzi yerlərində qırış-qırışdır və yaxud da çirklənib. Əlbəttə, devlətin qurumları buna diqqət etməlidir. Heç bir şey olmasa da, rəsmi dairələrin sorumluluğu olmasa, vətəndaş sorumluluğu olmalıdır ki, onun bayrağı əzilmiş, büzülmüş, cırılmış halda olmasın. Əlbət, doğru irad və yaxşı təklifdir. Əks təqdirdə qələbə rəmzi, savaş günündə əskər silahı ilə tən duran, üçrəngli bayrağa sayğısızlıq dəyişən deyil. Bayraqsız xalq ola bilməz, dövlət ola bilməz. Bayraq müqəddəsdir, şəhid qanı var üstündə, bayraq bir millətin tüm varlığıdır. Təbii ki, belə mən də rast gəlirəm bəzən. Yalnızsaq biz şirkətdir qoyub bayrağı belə. Yaxud bayraq dirəkdə iş bayrağı görsən yoxdur. Küləkdir, belə şeylər olur. Bunun üçün həmin o bayrağı kim qaldırır? Hansı orqan binasının üstündədir? Hansı şirkətin, hansı bir təşkilatın, hansı icra hakimiyyətinə tabidir? Onlar qorumalıdırlar, onların məsuliyyətidir öz bayraqlarını hörmət eləmək. Yalnız dövlət qurumları deyil, vətəndaşlar da bayrağa qarşı həssas mövqe nümayiş etdirməlidir. Uzaq yox, elə yaxın keçmişə dönüş etmək kifayətdir ki, bayrağa qarşı münasibətin tam fərqli olduğunu görək. 30 ilə yaxındır düşmən əsarətində olan torpaqlarımız azad olunarkən paytaxt küçələrində və digər bölgələrdə vətən, torpaq sevgimizi, azadlıq sevincimizi yenə bayrağa bükülmək, onu başımız üzərində tutmaqla yaşadıq. Hələ Müzəffər Ali Başkomandan İlham Əliyev Azərbaycan bayrağını Qarabağ torpaqlarına sancarkən hisslərimiz bayraq ucalığında oldu. Bunlar hamısı Azərbaycan bayrağının şanlı tarix yolu keçməsinin ispatıdır. Əlqərəz, buna görə şanına xüsusi gün, yəni 9 noyabr günü təyin olunan, adı dilimizə gələndə qürur və fəxrlə andığımız bayrağı uca tutmaq, ona hörmət etmək hər kəsin borcudur.